Əli İnsanovun köməkçisi həbs olundu. Haqq və Ədalət Partiyası sədrinin köməkçisi Rəşad Abbaslı polisə tabi olmamaq iddiamı ilə 30 sutka müddətinə həbs edilib. Arxas saydı Turana istinadən xəbər verir ki, bu barədə Haqq və Ədalət Partiyası idarə heyətinin üzvü Babək Adıgözəlov məlumat verib. Bildirib ki, qərarı bugün Bakının Binəqədi rayon məhkəməsi qəbul edib.